istisnalı indi gördüm, həqiqətən mən uşaqlarım. Dünən Sıraq Yumsaq Partiyasında Tabi Fəzəlçü bəyin 80-liyi ilə əlaqədar bir tədbir keçirilirdi. Mən o tədbirdə çıxışımda dedim ki, Əbif Əzəlçü bəyin adı harada var idisə, Əbif Əzəlçü bəy əlini hara qoyurdusa, ora qaynır. O hansı təşkilatı yaradırdısa, o təşkilat dərhal Azərbaycanın mühüm proseslərə təsir imkanlarına malik olan ciddi bir təşkilata çevrildi. Bugün də bu zalda bu qədər insanın toplaşması və bugün müxtəlif siyasi spektrə aid olan, siyasətdə olan və ya siyasətdə olmayan insanların bura toplaşması da yenə də Əbif Əzəlçü bəyin adı ilə bağlıdır. Əbif Əzəlçü bəy Azərbaycan cəmiyyətinin dayaqlarından biridir. Əgər Azərbaycanın üç rəngli bayrağı, Azərbaycanın herbi, Azərbaycanın himni dövlətimizin atributlarıdırsa, Məhəmməd Əmin Rəsulzadə, Əbülfəz Elçi bəy, Xiyabani, İşəvəri, Səttər xan, Fətəli xan Koyuski, Əlmardan bəy Topçubaşov, Nəsib bəy Yusuf bəyli kimi şəxsiyyətlər də Azərbaycan cəmiyyətinin atributları, simvolları, dayaqlarıdır. Və bu şəxslər həyatda olmadıqlarına baxmayaraq, onların həyat yolu, onların yaratdığı ideoloji, siyasi, xətt, siyasi istiqamət Azərbaycan cəmiyyətini qoruyur. Azərbaycan cəmiyyətinin məhv olub sıradan çıxarılmasına imkan vermir. 1911-ci ildə Müsavat Partiyası yarandıqdan sonra, xüsusilə 1917-ci ildə Rusiyada bolşeviklər hakimiyyətə gəldikdən sonra müsavatçılıq və kommunizm arasında, istiqlal düşüncəsi ilə kölərik düşüncəsi arasında, cümhuriyyətçiliklə, demokratiya ilə avtoritarizm arasında mübarizə gedir. Bu mübarizənin Azərbaycanda əsas simvolları əsrin əvvəlində Məhəmməd Əmin Rəsulzadədirsə, onun silahdaşları Müsavat Partiyası müsavatçılıqdırsa, əsrin sonunda Əbülfəz Elçi bəy, onun silahdaşları Azərbaycan xalq cəbhəsidir. Ancaq onu da qeyd etmək istəyirəm ki, Azərbaycan xalq cəbhəsinin ayrı bir ideoloji, xüsusi bir ideoloji siyasi xətti yox idi. Azərbaycan xalq cəbhəsinin proqramında da birinci maddədə Azərbaycan xalq cəbhəsinin məhz müsavatçılıq ideologiyası, müsavatçılıq prinsipləri əsasında fəaliyyət göstərən bir təşkilat olduğu qeyd olunurdu. Thank you.